Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənəniyarlıdır. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Laçına növbəti köçün ünvanı Bəylik kəndi olacaq. ATV Xəbər komandası tikinti işləri ilə bağlı ekskluziv olaraq birbaşa bağlantıda məlumat verəcək. Xankəndidə daha bir qurum fəaliyyətə başlayır. Xankəndi şəhər prokurorluğu yaradıldı. Norveçli səyyahların azad ərazilərə səfəri başa çatdı. Xızıda iri miqyaslı fövqəladə hadisələr üçün kompleks mülki müdafiə təlimi keçirildi. İndi isə daha ətraflı. Böyük qayıdış proqramı üzrə artıq 6000 keçmiş məcburi köçkün öz dədə-baba yurduna qayıdıb. Bu proses davam etdirilir. Növbəti ünvanlardan biri Laçın rayonunun Bəylik kəndi olacaq. Buraxılışımıza da bu xoş xəbərlə başlayırıq. Bəylik kəndi 35 hektar ərazidə salınır. Burada 91 fərdi yaşayış evi inşa olunur. ATV Xəbər komandası hazırda Bəylik kəndində də bizimlə birbaşa bağlantıda olan əməkdaşımız isə Ayşən Cümşüdova bu kəndin tikintisindən ən son məlumatları bizə çatdıracaq. Ayşəm, eşidirik səni. Bəli, çox gözəl vurğuladınız ki, Laçın rayonunun Bəylik kəndindən ən son görüntüləri ekranlarımız vasitəsilə tamaşaçılara çatdırırıq. Artıq növbəti köçün ünvanı Laçın rayonunun Bəylik kəndidir. İşlər sürətli şəkildə həyata keçməyə başlayıb, evlərin tikintisinə sürətli şəkildə davam edirlər. Bəylik kəndi 35 hektar ərazini əhatə edir. Burada 91 fərdi yaşayış evinin tikintisinə başlanılıb. Artıq evlərin kürsü hissəsində betonlama işləri tamamlanıb, indi isə mənzillərin tikintisinə başlanılır. Qadırlar çox möhtəşəmdir. Bugün biz daha bir tarixi anlara şahidlik edirik. Daha bir tarixi yerindəcə, məsələn, Laçın rayonunun Bəylik kəndində sizlərə də təqdim edirik bu qadırları. Ətraf böyük bir meydançanı, tikinti meydançasını xatırladır. Burada işlər hər tərəfdə sürətli şəkildə həyata keçirilir. Onu da dedim ki, burada bir ticarət mərkəzinin, bir marketin, eyni zamanda bir klub icmanın da tikintisinə başlanılıb. Qısa zamandan sonra isə digər rayonlarımıza baş tutan köç kimi məhz Laçın rayonunun Bəylik kəndinə də köç baş tutacaq. Bəylik kəndinin sakinləri öz doğma yurd yuvalarına qovuşacaqlar. Bəylik kəndi də onlara qucaq açmağa hazırlaşır və çox bir qısa zamandan sonra artıq biz burada ekskluziv tikinti kadrlarını çatdırdığımız kimi eyni zamanda həsrətin sona çatdığı görüntüləri də sizlərə təqdim edəcəyik. Hələ ki, bizdən bu qədər qarşıdakı buraxılışlarımızda da buradan maraqlı görüntülər sizlərə təqdim etməyə çalışacağıq. Buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik ətraflı məlumata görə. İşğaldan azad edilən ərazilərdə yol infrastrukturu da yenidən qurulur. Hazırda Əhməd Bəyli, Füzuli, Şuşa avtomobil yolunun tikintisi də davam etdirilir. Bu yol başlanğıcını M6, Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürməklə Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirir. 82 kilometr uzunluğu olan yolun 48 kilometrli hissəsi 6, qalan hissəsi isə 4 hərəkət zolaqlıdır. Yol boyu müxtəlif diametrli 94 su ötürücü boru, 38 yeraltı keçid, 11 körpü, 7 tunel və 9 viadukt tikilir. 7 avtomobil tunelindən 6-sında qazma işləri artıq yekunlaşıb. İşğaldan azad edilən ərazilərdən daha bir xəbər Xankəndi Şəhər Prokurorluğu yaradılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamda Xankəndi Şəhər Prokurorluğunun bina, avadanlıq, rabitə, nəqliyyat vasitələri ilə təmini və sərəncamdan irəli gələn digər məsələlərin həll edilməsi Nazirlər Kabinetinə tapşırılıb. Norveçli səyyahların Qarabağ və Şərqi Zəngəzura səfəri bugün yekunlaşıb. 30 nəfərlik heyət səfərin sonuncu günü Cəbrayıl rayonuna səfər edib, Xudafərin körpüsü ilə tanış olublar. Onlar Ermənistan Silahlı Qüvvələrinin qədim yurt yerlərimizdə törətdiyi vəhşiliklər və cinayətləri haqqında məlumat verilib. Diqqətə çatdırılıb ki, digər ərazilər kimi bu yerlər də dağıntılara məruz qalıb, işğal illərində evlər talan olunub, təbiət isə məhv edilib.
Bu ərazi həqiqətən də gözəldir. Dağlıq ərazilər mənə Norveçi xatırladır. Yoxuşlar çox gözəldir. Gəzinti və turizm üçün gözəl şərait var. Bu ərazinin turizm potensialı var. Bura çox gözəldir. Görünür ki, qonşu ölkələrlə əməkdaşlıq davam edir. Qubada ümumili lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümünə həsr olunan konfrans keçirilir. Azərbaycan Dövlət Pedagoji Universitetinin və Türkiyənin Eqetim və Bilim Çalışmaları Akademiyasının və Kongre və Orqanizasyon Yayıncılıq Təşkilatının dəstəyi ilə keçirilən tədbirə 13 ölkədən 198 iştirakçı qatılıb. 3 günlük konfrans çərçivəsində 200-dən çox elmi məruzənin dinlənilməsi nəzərdə tutulub. Sadəcə bir ideya ətrafında bu gün buradayıq. Fikirlərimizi bölüşmək məqamında buradayıq. Bir-birimizlə görüşüb daha çox əlaqələr qurmaq məqamında bir yerdəyik. Konfransa Azərbaycan universitetlərinin, Azərbaycan Milli Elmlər Akademiyasının alimlərinin, o cümlədən Türkiyə universitetləri alimlərinin və yaxın və orta şərq ölkələrinin alimləri iştirak edəcək. Bu kongrenin sonucunda bu sunulan bildirilərin hepsi tek kitap haline gelecek ve tüm dünyada erişime açılacaktır. Bu kongrenin tüm Türk Cumhuriyetlerine, Azerbaycan'a hayırlı olmasını diliyorum. Digər mövzularımızla davam edirik. Bu mövsüm piştaxtalarda çiyələk boldu. Sabirabadlı fermerlər də sahələrdə bol məhsul yetişdiriblər. Tələbi nəzərə alaraq daha keyfiyyətli yerli sortlar becərməyə üstünlük veriblər. Ancaq qiymət torpaq mülkiyyətçilərini qani etmir. Belə getsə, bir neçə ilə Sabirabadda çiyələk becərən olmayacaq. Sabirabad çiyələyi təbii yetişdirildiyinə görə tam keyfiyyətli hesab olunur. Yığım müddəti də qısadır, təqribən 20-25 gün ərzində yığılıb tamamlanır. Hazırda da Sabirabadın Həşimxanlı kəndində çiyələk yığımı davam edir. Çiyələk əsasən bu kənddə açıq sahədə, kiçik təsərrüfatlarda yetişdirilir. Eldəniz, Viktoriya, Nataşa sortlarına üstünlük verilir. Sentyabr ayında əkilən çiyələk aprel ayının sonlarından yığılmağa başlayıb. Onun yetişdirilməsinə kifayət qədər zəhmət zərf olunur. Amma indiki qiymətlər çəkilən zəhmətə və xərcə uyğun gəlmir. 8 ayda onun içindən çıxmırsan. Ancaq alaq otu, 3 dəfə, 4 dəfə alağın kəhəki vur, dibini döy. Yumur çərənin 8 yədə olurdu, gedirdi, bir ay gedirdi, pul götürürdü. İndi marajuna kimi əriyir də çərəkdə qalmır. Məcbursan verəsən bunu. Bir gündə satdın, satmadınca qaldı, məhv oldu. Tökürük yani. Əvvəli yedir 2 manata, sonra düşür 1.50-yə, 1-ə, sonra biliyorsan 20 qəpiyə, 40 qəpiyə. Toplanan məhsul əsasən kənd bazarında satılır. Çiyələk almaq istəyən də bu bazara üst tutur. Viktoriya sortudur. Qardaş, çiyələyin öz kəndimizin məhsulu. Dərmanlanmış maldır, yani təmiz maldır, öz kəndimizin məhsuludur. Kasetində olur 6 kilo, 5 kilo. Satış 3 manat olur, 2 manat olur. Yağış liyasam tutdu, çiyələyimiz yaman günə qalır. Biraz yavaş-yavaş özünə gəlir. Ona görə qiymətlər fərqlənir də. Belə vəziyyət son illərdə təkrar olunduğundan Sabirabadda çiyələk yetişdirmək ənənəsə artıq sıradan çıxmaq üzrədir. Bu işlə məşğul olanların sayı azalır. Bura əvvəllər çiyələk sahəsi olub və sonuncu dəfə burada çiyələk ötən il yetişdirilib. Bu il isə əvəzində digər kənd təsərrüfatı məhsulları əkilib. Uzun illərdir çiyələk becərən Niyaməddin Minəxanov da bu işdən artıq əl çəkir. Çünki çiyələkdən qazanc əldə etmək olmur. Çiyələyin sortu dədə-baba sortu idi, yəni qədimlərdən qalma sortu idi. Biz onu itirmirdik, amma bugünkü gündəki hava şəraiti ilə görə, bir də ki, paniklərə görə kət cəmatı, yəni əli soyudu. Keçənlər, məsələn, 100% əkirsə, bu illər inandırım səhiz bəkə 40% əkən yoxdur. Paxla əkirik, bibar əkirik, göy güvərtə əkirik, bizə sərfəli bunlardır. Görünən odur ki, bu şəkildə davam edərsə, Sabirabad rayonunun Həşimxanlı kəndində açıq sahədə yetişdirilən çiyələk sortlarına bir neçə ildən sonra rast gəlmək mümkün olmayacaq. Əvəzində yerini xarici sortlar tutacaq. Təsərrüfatçıların isə əsas istəyi bu sortları qoruyub saxlaya bilməkdir. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Seymur Novruzov, ASTV Xəbər.
Şəkidə Azərbaycan Memarlıq və İnşaat Universitetinin Memarlıq və Dizayn fakültələrinin tələbələri üçün Archivision Weekend Camp təşkil olunub. 90 tələbə Azərbaycan memarlığının incilərindən sayılan Şəkinin tarixi memarlıq abidələri ilə tanış olur, eləcə də panel müzakirələrdə, dizayn sərgisində və əyləncə proqramlarında iştirak edirlər. Bugün keçirilən masterklasslar və workshoplarda mütəxəssislər tələbələrə bildiyimiz və bilmədiyimiz memarlıq, müxtəlif həndəsi fiqurlardan hazırlanan abstrakt, installasiya və digər mövzularda əlavə məlumatlar veriblər. Tələbələr də hazırladıqları dizayn layihələrinin maketlərini təqdim ediblər. Təsadüf deyil ki, Şəkinin mərkəzi tarixi hissəsi, yuxarı baş hissəsi UNESCO-nun dünya əhəmiyyətli abidələr siyahısına daxil edilib və ölkəmiz buranın, bu tarixi mühitin qorunması üçün çox böyük işlər görür, layihələr işlənir, onlar həyata keçirilir. Düşərgənin bir əsas məqsədi olsun. Bu dəfə əsas məqsəd memarları, gənc memarları bir araya gətirmək idi və tədbirin cəmi heç bir sutka keçməsinə baxmayaraq, artıq gənclərin bir yerdə çox maraqlı ideyaları, layihələri olduğunu görürük. Memarlıq və dizayn fakültəsi tələbələri üçün düşərgənin Şəkidə təşkili şübhəsiz ki, təsadüfi deyil, çünki bu qədim şəhər gözəl memarlıq nümunələri ilə məşhurdur. Tələbələr üçün burada görüb öyrənləsi çox şey var. Elə Qazax rayonu da tarixi abidələrlə zəngindir. Xüsusən də Hacı Mahmud Əfəndi türbəsi memarlıq baxımından seçilir. Bura ziyarətə gələnlər həm də türbənin gözəlliyinə heyran olurlar. Məzarının üzərində bu türbənin tikildiyi Hacı Mahmud Əfəndi 19-cu əsrdə Qazax rayonunun Aslanbəyli kəndində yaşayıb. Burada elmi, dini, irfanı yayıb. Həm Qazax mahalında, həm də qonşu bölgələrdə müridləri olub. 1896-cı ildə dünyasını dəyişib və Seyid Yasin Hocanın qəbri yanında dəfn edilib. Hacı Mahmud Əfəndi Qarani Həzrətlər vəsiyyət etmişdir ki, dünyasını dəyişərkən Seyid Yasin Hocanın yanında dəfn edilsin. Və burada dəfn olunandan sonra onun da yaxın tələbələri, müridləri, yəni bölgənin cəmaatı, Qazax Borçalı cəmaatı burada türbə ucaltmışdılar. O vaxtdan da Hacı Mahmud Əfəndi türbəsi bölgə cəmaatının və digər rayonların sakinlərinin ziyarət yerinə çevrilib. Sovet dövründə qadağalar onun möhkəm olmağına baxmayaraq, bu ocağın öz fəaliyyətini dayandırmayıb, ilahi vergisindən yenə də işlənilib, ziyarət edilənib hər bir vaxtı. 70 ildir ziyarət edirəm, 91 yaşım var. Bugün də gəlib, yenə ziyarət edirəm. Hacı Mahmud Əfəndi türbəsinin bəzi elementləri göy rəngə boyandığından ona xalq arasında göy türbə də deyilir. 6 metr hündürlüyü olan türbəyə xüsusi gözəllik vermək üçün çatma dağlar da inşa edilib. Divarına inşa edildiyi tarix də yazılıb. Aslanbəyli kəndində ucaldılmış bu möhtəşəm türbə həm də gözəl memarlıq nümunəsidir. Abidə günbəzlə örtülmüş, üz qatı memarlıq dekorları ornament və kitabələrlə bəzədilmişdir. Hacı Mahmud Əfəndinin evi də qorunub saxlanılır. İçərisində isə onun şəxsi əşyaları var. Mahmud Əfəndinin kitablarından biri, burada əlimizdə olan kitab, 1543-cü ilə aid bir kitabdır. Bu kitab da fiqh kitabıdır, yəni İslam hüququna dair bir kitabdır. Həm də əlyazma kitabdır. Yəni kitablar çox olubdur. Bir hissəsini Hacı Mahmud Əfəndinin evlatları Türkiyəyə aparıblar və burada qalan kitablarında insanlara veriblər, hədiyə ediblər. Sonra bu kitab məscidin damından tapılıbdır. Hacı Mahmud Əfəndinin türbəsi 1987-ci ildə təmir olunub və dövlət qeydiyyatına alınıb. Al Məmməd Nəbiyev, Elmar Qasımov, Hüseyin Məsaidə, ASTV Xəbər. Hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Salamat qalın.